Dəri bir çox kiçik tük folikullarından və bəzilərdən ibarətdir. Pi bəziləri normalda tükləri yağla təmin etmək üçün məsamələr vasitəsilə sebum adlı maddə ifraz edir. Akne bu məsamələr normadan artıq sebum və ölü hüceyrələr səbəbiylə tıxandıqda yaranır. Əgər məsamələr qismən tıxanarsa, amma cildin üst qatına keçid açıq qalarsa, qurumuş sebumun tündləşən səthi nəticəsində qara nöqtələr yaranır. Ancaq cild səthinə doğru keçid tıxanarsa, məsamələrdə infeksiya və iltihab əmələ gəlir ki, bu da sızanaq deyilən qırmızı, şiş, irin dolu kütlənin yaranması ilə nəticələnir. Daha dərin və daha ciddi infeksiyalar dəri səthinin altında kista deyilən sərt kütlə əmələ gətirir. Akne hər yaşda, hər insanda görülə bilər və bir çox insanın həyatlarının bəlli bir dönəmlərində bu problemlə qarşılaşmaları qaçılmazdır. Akne bir çox hallarda yeniyetməlik dövrlərində və qadınlarda menstrual siklin hormon artımına bağlı səbəbləri ilə müşahidə edilir. Ümumi olaraq, bu problemi aradan qaldırmaq üçün dəri təmizliyi və dəriyə qulluq vasitələrindən istifadə etmək məqsədə uyğundur. Amma akne öz ölçüsünün böyüklüyünü ağrı və yara izi fonunda stabil saxlayırsa, mütləq həkimə müraciət etmək lazımdır.